Dəyişikliyin baş verməsi üçün ilk addım hər kəsi rahatlıq zonasından çıxarmaqdır. Təşkilatdakı hər kəs dəyişikliyə ehtiyac olduğunu anlamalı, görməli və bu dəyişikliyin nə qədər təcili olduğunu bilməlidir. Bir liderin buna nail ola bilməsi üçün dialoqlarında açıq və aydın olmalı, mövcud proseslər, fəaliyyətlər, rəqabətçi reallıqlarla əlaqədar bütün məsələləri sadalanmalı və dəyişikliyin gətirəcəyi nailiyyətlərdən bəhs etməlidir. Əməkdaşlar dəyişiklik proqramında mümkün həll yollarını, potensial çətinliklərin, böhranların və böyük fürsətlərin müzakirəsinə cəlb edilərlər. Dəyişikliyin baş verməsi üçün prosesdə bütün heyət istəkli olmalıdır. Dəyişiklik ehtiyacı əsasında təcil yaradılmalıdır və bu təcil duyğusu işlərin irəlilənməsi üçün ilkin motivasiyanın yaranmasına kömək edəcəkdir. Könüllü komandaya rəhbərlik və koordinasiya. Hədəflərini çatdırmaq üçün effektiv insanların koalisiyasına ehtiyac vardır. Bu dəyişiklik təşəbbüsü özlüyündə bir layihə olduğu üçün layihə qrupunun formalaşmasını tələb edir. Lider dəyişikliyə ehtiyac olduğunu tamamilə öyrənmiş və layihənin məqsədlərini başa düşmüş bir könüllü qrupu yaratmağa çalışmalıdır. Bu koalisiya təşəbbüsü ümumi fəaliyyətini idarə edəcək və bütün digər işçiləri dəyişim prosesinə fokuslamağa təşviq edəcəkdir. İdeal olaraq bu daxili koalisiya təşkilatın və ya komandanın müxtəlif sahələrindən ibarət şəxslərdən olacaqdır. Çünki bu müxtəliflik problem həll etmə və qərar qəbul etmə üçün özünə məxsus yanaşmalar təklif edir. Sonra dəyişmə dəstəyi üçün daha geniş təşkilatdan da fərdlər komandaya daxil edilir. Dəyişikliyə rəhbərlik etmək üçün gücü, vəzifəsi, statusu, təcrübəsi olan nüfuzlu insanlardan ibarət komandanı bir araya gətirməlisiniz. Dəyişiklik üçün koalisiya qurulduqdan sonra dəyişiklik ehtiyacı ətrafında təcili və sürət yaratmağa davam edən bir komanda şəklində hərəkət edilməlidir. Dəyişiklik səylərini istiqamətləndirmək üçün aydın bir vizyon yaratmaq və buna nail olmaq üçün aydın strategiyalar hazırlamaq gərəklidir. Gələcəyin keçmişdən necə fərqlənəcəyini və birbaşa gələcəyə bağlı təşəbbüslərlə bu gələcəyi necə gerçəkləşdirə biləcəyinizi aydınlaşdırmalısınız. Dəyişiklik haqqında ilkin düşünməyə başladığınız zaman ehtimal ki, ətrafınızda çox sayda möhtəşəm fikir və həll yolları olacaqdır. Bu anlayışları insanların asanlıqla qavrayacaqları və xatırlayacağı ümumi bir vizyon ilə əlaqələndirməlisiniz. Rəhbərlik təşkilat daxilində dəyişiklik üçün, ilham verici bir görüntü yaratmaq üçün koordinasiya. Bu aydın vizyonu formalaşdırmaqla təşkilat daxilindəki hər kəs layihənin müəyyən edilmiş müddət ərzində nəyi hədəflədiyini tam olaraq başa düşə bilər. Dəyişiklik yazılı şəkildə göstərildikdə insanlar təşəbbüsün niyyətini və dərinliyini həqiqətən anlaya bilər və onun təşkilatı dəyərlər, strategiyalar və istiqaməti uyğunlaşdıra bilər. Layihə üçün əlavə dəstəyi təşviq etmək üçün işçilər mütləq strateji söhbətlərə cəlb edilməlidir. Böyük miqyaslı dəyişikliklər yalnız kütləvi sayda insan ümumi bir fürsət ətrafında cəmləşlikdə baş verə bilər. Dəyişikliyin davamlı olması üçün hər kəs eyni istiqamətdə hərəkət etməlidir. Layihənin üstünlüyü təşkil etdiyi məqsəd əməkdaşlığı təşviq etmək və vizyon dəstəyini təmin etməkdir. Yeni vizyonun təşkilat daxilindəki bütün şəxslərin fəaliyyətinə inteqrasiya edilməsi lazımdır. Etdiyiniz şey, yəni hərəkətləriniz dediklərinizdən daha vacib və daha inandırıcıdır. Başqalarından istədiyiniz davranışı özünüz nümunə olaraq nümayiş etdirin. İşçilərə vizyona uyğun hərəkət etmək üçün güc və dəstək verin. Eyni zamanda dəyişikliyin reallaşması üçün bütün maneələri aradan qaldırın. Prosesi pozan sistemləri və strukturları dəyişdirin. Risk alaraq qeyri-ənənəvi fikirləri, fəaliyyətləri və hərəkətləri təşviq edin. Vizyon təşkilat daxilində çatdırıldıqdan sonra liderlər dəyişikliyə qarşı davamlı olan hər kəsdən xəbərdar olmalıdır və bu müqavimətin kökünün məlum olması üçün açıqlığa təşviq etməlidir. Dəyişikliyə müqavimət göstərən varmı? İnkişafın və irəliləməyin yolunu kəsən proseslər və quruluşlar var. Maneələrin aradan qaldırılması vizyonu həyata keçirmək üçün lazım olan insanları gücləndirə bilər və dəyişikliyin irəliləməsinə kömək edə bilər.
Səmərəsiz olan bütün prosesdə real təsiri yaratmaq üçün lazımi sərbəstlik təmin edir. Qısa müddətli qələbələr planlaşdırır. Strateji çevrilmə uzun illər tələb edə bilər. Lakin təşkilatda çalışan işçilərin bəzi nəticələri sürətli görməyə ehtiyacı vardır. Çünki fərdi səviyyədə heç bir şey uğurdan başqa motivasiya etmir. Layihənin kiçik və qısa müddətli hədəflərə bölməklə fərdlər dəqiq bir irəliləyiş təsəvvürü qazanırlar və eyni zamanda dərhal əldə edilə bilən uğurlar ilə motivasiya olur. Çünki bu olmada tənqidçilər və mənfi düşünənlər irəliləyişə zərər verə bilərlər. Qələbənin çox erkən elan edildiyi üçün bir çox dəyişiklik layihəsinin uğursuz olduğunu iddia etmişdir. Çünki həqiqi dəyişikliklər dərinlikdir və sürətli qələbələr uzunmüddətli dəyişikliyə nail olmaq üçün edilməli olan işlərin yalnız başlanğıcıdır. Çünki dəyişiklik dəqiq bir prosesdir və tam qəbul olunması üçün təşkilatın əsas mədəniyyətinə, dəyərlərinə və məqsədlərinə yer verməlidir. Liderlər uğursuzluğu qəbul etməli və təşkilatın hər bir nöqtəsində gələn tənqid və təkliflərə açıq olmalıdırlar. Hər bir müvəffəqiyyət doğru olanı inkişaf etdirmək və nəyi inkişaf etdirə biləcəyinizi müəyyənləşdirmək üçün bir fürsət təqdim edəcəkdir. Ümumilikdə bir təşkilatı uğurla dəyişdirmək üçün çox çalışmalısınız. Diqqətlə planlaşdırdığınız və lazımi təməli qoyduğunuz zaman dəyişikliyi həyata keçirmək daha asan olacaqdır. Əgər başlanğıcda çox səbirsiz olsanız və çox qısa zamanda çox nəticə əldə etməyə gücləsəniz, dəyişiklik planlarınızın uğursuz olma ehtimalı yüksəkdir.